Milli qurtuluşa gedən yolda Ulu Öndər Heydər Əliyevə dəstək olanlardan, ictimai fəallıq göstərənlərdən biri də Azərbaycan Dövlət Aqrar Universitetinin kafedra müdürü Arif Hüseynovdur. İndi onunla tarixə nəzər salacağıq. ABŞ dövlətinin yaradıcısı George Washingtonun qəbri üstündə belə bir kəlam yazılıbdır. Döyüşdə birinci, xalqın qəlbində birinci. Bu sözlər Heydər Əliyevə çox yaraşır. Həmişə birinci olub, xalqın qəlbində də birincidir. Arif müəllimlə ümumilli lider Heydər Əliyevin ilk tanışlığı 1975-ci ildə Yevlaxda pambıqçıların konfransına təsadüf edir. Ardından Gəncədə 1977-ci ildə Azərbaycan Elmi Təhqiqat Bitki Mühafizə İnstitutunun 50 illik yubileyində də dahi şəxsiyyətlə görüşmək imkanı yaranıb. Bundan bir neçə il sonra Heydər Əliyevə sevgi və sadiqlik göstərərək Gəncədə yapı və blokadada olan Naxçıvana kömək üçün yaradılan Naxçıvan cəmiyyətini yaradanlardan olub. Özümdə daxildən bu adama olan sevgimi və biruzə vermək üçün az alışıb yanırdım ki, mən də nəsə eləyim, bir xidmətim olsun. Və 12 vərəqli bir dəftər götürüb, siyahı tutmaq istədim ki, belə Heydər Əliyevin burada partiyasını yaratmaq istəyirik. Çox adam kənara qaçırdı, çox adam yaxın gəlmirdi. Amma hər halda yaxın duran oldu və burada biz oktyabr ayında təsis konferansını keçirə bildik və yapın ilk rüşeymini yarada bildik. Azərbaycan dağılmaq, məhv olmaq təhlükəsi ilə üz-üzə qalanda da üzünü Naxçıvana tutanların sırasında olub Arif Hüseynov. Xalqın ümid yeri olan Heydər Əliyevin yenidən hakimiyyətə gəlməsi isə Azərbaycanın günəş kimi doğmasını şərtləndirib. Leyla Şirinova, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.